Dədələr müqəddəs sayıb qəlbi dolu şir adamı. Aparıblar xeyrə şərə eldə olan nər adamı. Təmiz atsan sərvətin də haqdan gəlsə qismətindir. Qorxutmaq da çox çətindir cəsarətə şir adamı. İstər bəy ol, istər paşa qoyma zülmün yaşıb daşa. İstərsə də 100 il yaşa, zərgər odur yer adamı. Beytul Müqəddəsə xanə-i paka. Ulu Tanrım məni qul eyləyəydi. Sərimi payanda gedəm xakinə, mələklər üstündən yol eyləyəydi. Haqqın dərgahından ola qismətim. Fənada, üqbada ola hörmətim, Qur'an ola ən möhtəşəm sərvətim, Tanrım hər kəlməmi bal eyləyəydi. Məhəmməd də Əhl-i Beyt sərdəri, Cənab Əmir fəth eylədi Xeybəri, Qadir Allah, Aşıq Abbas zərgəri Düldülün ayağına nal eləyəydi. Əvvəli deyilir Bismillahla. Kitabların şah əsəri Qur'andır. Nə qədər elm var dünya üzündə hamısının möhtəbəri Qur'andır. Oxusan Qur'anın hansı ayəsin, eşidərsən orada Allahın səsin. Adı nəqş olunub çox müqəddəsin, möminlərin dil əzbəri Qur'andır. Hansı kitab bu kitabla edər bəs? Ayələri, surələri dəsbədəs. Oxuyub öyrənsə xoşbəxtdir o kəs, haqqın nuru münəvvəri Qur'andır. Hikmət sahibidir böyük yaradan. Göndərdi Qur'anı bizə səmadan, nazil oldu peyğəmbərə o zaman. Hər kəlmənin gövhərləri Qur'andır. Qur'an nazil oldu Qədir gecəsi. Xaliqin Rəsula budur tövbəsi, lənət içindədir müşriklər dəsi. Bu zərgərin müşkəmbəri Qur'andır. Yerlə göyün ağırlığını qaldıranda qəşəmşəm. Şahı Mərdan nərə çəkdi, gəldi gözə qırmızı. İslamı qəbul edənlər Zülfüqardan keçdilər, qılıq çaldı əntərə, verdi cəza, qırmızı. Göy üzündən yer üzünə gəldi bir səda yetdi. Din İslam peyğəmbəri Mehrac evinə getdi. Pərdələrdən əl uzandı, onunla taam etdi. Günəş də endi səcdiyə çıxdı üzə qırmızı. Göydən gələn qanunlara Məhəmməd oldu qail. Allahına sadiq oldu İbrahimlə İsmail. Sən kimsən, mən kiməm üstə cəzalandı Cəbrail, ona görə şahpərsi. Yandı közə qırmızı. Torpaqlara səpələndi şühadalar beyni. Həmin gündən qəm saxlamaq oldu xalqın deyini. Lənətullah Şümr Yezid kəsdi İmam Hüseyni. Bayram etdi kafir oğlu, geydi təzə qırmızı. Zərgər fələk şəddadları gərək taxtdan tez yıxa. Nəmrud İbrahim Xəlili istədi oda yaxa. Firavun da ki cic ağlı ilə Allaha tutdu oxa. Xalıq atdırdı balığı, oldu nizə qırmızı. Əziz məni dinləyicilər, qırmızı rədifli divanı az bir sayılı şeirdir. Onun ikisini mən demişəm. Onun ikisini mən demişəm.